Among many other positions, on March 27, a conference on the prospects of navigation in the Caspian Sea was held at the Center for Strategic and International Studies located in Washington. Former ambassadors, experts, representatives of the embassies of Azerbaijan and Georgia, and officials involved in the bilateral relations shared their views on the issues of cooperation and health. Tədbiri giriş sözü ilə açan Abşın Azərbaycandakı səbiki səfiri Ross Wilson 1991-ci ildə Sovet İttifaqı dağılmasından bəri regionda ağlasılmaz dəyişikliklərin baş verdiyini söylədi. 1990-cı illərin əvvəllərini xatırlayan Wilson həmin vaxtda sabik Sovet məkanının nəhəng iqtisadi problemlərlə və interetlik konfliktlərlə üzləşdiyini bildirdi. Bu vaxtdan bəri region lab arasında siyasi və biznes əlaqələrinin geniş inkişaf etdiyini vurğulayan səfir region ölkələrinin valanmasına və güclənməsinə diqqət çəkdi. Eyni zamanda Rosswelson demokratik prinsiplərin idarəçilikdə tətbiq olunmadığı və daxil olan gəlirlərin vətəndaşlar arasında ədalətli qaydada bölünmədiyi təqdirdə əldə olunan nailiyyətlərin dayanıqlı ola bilməyəcəyinə dair xəbərdarlıq etdi. Going back to Azerbaijan and Kazakhstan, tripling of per capita GDP Azərbaycan və Qazaxstanın ümumdaxili məhsulu 3 qat artıb. Amma mən ciddi şübhə edirəm ki, Azərbaycan ya Qazaxstan vətəndaşlarının gəlirləri 3 qat artıb, yaxud onlar 10-l onl ilə müqayisədə özlərini 3 dəfə yaxşı hiss ediblər. Sərvətlərdən effektiv istifadə etmək üçün bu ölkələr təcili sürətdə fundamental baraj sərtləri həyata keçirməlidirlər. Azərbaycana gəldikdə korrupsiya və inziballıqdan sui-istifadə böyük problemdir. Konfransın birinci hissəsində natiqlər 20 illik diplomatik münasibətlərə nəzər saldılar. Yaxın Şərqin üstün alimi Alex Vatanka İranın Azərbaycanda yürütdüyü siyasəti təhlil etdi. O bildirdi ki, İranın Azərbaycanla oxşar mədəniyyətsə mahiliş olmasına baxmayaraq, son 20 ildə İslam Respublikasının Azərbaycanda nüfuzunu yarmaq cəhdləri büsbütün iflas uğrayıb. Vatanka baş verənləri Tehranın Xəzər hövzəsindəki siyasəti Rusiya nəhtəsinə buraxmaqla izah etdi. Nə adam sonra konfransın başlanğıc itkini Azərbaycanın Abşdak səfiri Elin Süleymanov söylədi. Elin Süleymanov bildirdi ki, Azərbaycanın Abşla münasibətləri uzun döənəmli maraqlara əsaslanmalıdır. İstər Bill Clinton, istər George Bush, istərsə də Barack Obama administrasiyaları dövrlərində Azərbaycanla bağlı sabit siyasət yürədilməsinin vacibliyini vurğulayan səfir, həyata keçirilən layihələrin qısa zaman kəsiyini, seçkindən seçkiyədək olan müəyyən periodu əhatə etmədiyini vurğuladı. Bu nömunələ bağlı cənab Süleymanov Bakı-Ceyhan-Tiflis boru kəmərinin inşasını göstərdi. Onun sözlərinə görə bu layihə haqqında müqavilə 1990-cı illərin əvvəllərində imzalanmışdı. Amma hazırda işlək müştərək layihə olaraq BTC həm Azərbaycan, həm Gürcüstan, həm də Türkiyənin iqtisadi rifahına xidmət edir. Səfir qeyd etdi ki, bu layihələrin həyata keçməsində ABŞ əhəmiyyətli rol oynamışdı və o rol oynamaqda davam etməlidir. Just as It had been fit to the United States over the last 20 years to support the efforts of uh... Nijerya ki ötən 20 ildə Abuş öz müttəfiqlərinin uğurlu region qurmaq səylərinə dəstək verib, bundan sonrakı 20 il ərzində də Abuş təmaslarını saxlamalı və regionun gələcəkdə uğurlu qalmasına səy göstərməlidir və əmin etməlidir ki, regional dövlətlər arasında əməkdaşlıq genişlənsin, güclənsin və nümunəyə çevrilsin. Azərbaycanın əldə etdiyi iqtisadi uğurlar öne çıxan cənab Seymanov ölkəsinin üzləşdiyi problemlərə də diqqət yetirdi. Azərbaycan torpaqlarının 20%-nin işğal altında olduğunu qeyd edən İlmin Seymanov bu yörüngdə atətməs qrupunun beynaxlaq vasitələrini fəal nümayiş etdirməyə səs verdi. Onun sözlərinə görə bu müzakirənin həlli Xəzər hövzəsində yerləşən bütün ölkələrin inkişafı üçün geniş imkanlar yarada bilər. Vaşinqtondan Əskər Böyümov oğlu, Amerikanın səsi.